Ölkə yollarında baş verən qəzalar yenə ağır nəticələrlə yadda qalıb. Həm canından, həm də sağlamlığından olanlar var. Yol nəqliyyat hadisələrinin təfərrüatlarını indi ekranlarınıza gətiririk. Saatlıda ağır yol qəzası baş verib. Sarıcalar kəndində Jeep markalı avtomobil qarşıdan gedən Qazel markalı maşına çırpılıb. Nəticədə Çolpu kənd sakini 32 yaşlı Təbriz Bayramov hadisə yerində dünyasını dəyişib. İki nəfər isə xəsarət alıb. Yaralılar Saatlı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Bərdədə də ağır yol qəzası olub. Hadisə Yevlax Ağdam avtomobil yolunun Bərdə rayonu Divanlı kəndə ərazisindən keçən hissəsində baş verib. Oka markalı avtomobilin idarə etmədən çıxaraq dəmir məhəccərə çırpılması nəticəsində sürücü 50 yaşlı Azər Həzili yerindəcə dünyasını dəyişib. Daha bir qəza isə Salyan rayonunun Alçalı kəndində baş verib. Axşam saatlarında Sarvan kənd sakini 23 yaşlı Rabil Qəfərovun idarə etdiyi VAZ-2106 markalı avtomobil işıqları yanmayan ot daşıyan qoşqulu traktora çırpılıb. Hadisə nəticəsində avtomobilin sürücüsü və həmkəndləri olan sərnişinlər 29 yaşlı Nazim Əmənov, 24 yaşlı Pərvin Quliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar Salyan Mərkəzi Rayon Xəstəxanasına çatdırılıblar. Salyan Rayon Mərkəzi Xəstəxanasının travmatologiya şöbəsində avtomobil qəzası nəticəsində 3 xəstə daxil olmuşdur. Xəstələr müayinə edilmiş, tibbi yardım almış. Bir xəstə ambulator müalicəyə yazılıb, iki xəstə isə hal-hazırda stasionar müalicədədir. Xəstələrin ümumi vəziyyəti kafidir. Astarada bir ailənin 4 üzvü qəzaya düşüb. Ərçivan kəndə ərazisində Bakı sakini 34 yaşlı Çingiz Şirinovun idarə etdiyi Kia Rio markalı avtomobil Mercedeslə toqquşub. Hadisə zamanı sürücünün ailə üzvləri də maşında olublar. Qəza nəticəsində sürücünün atası 62 yaşlı Cavanşir Şirinov xəsarət alıb. Yaralı Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılaraq reanimasiya şöbəsinə yerləşdirilib. Faktlar üzrə araşdırmalar davam etdirilir.